Polise yakın gelebilmir. Eğer polis dese ki ne oldu, bir şey yoktu, azbal verelim. Restoranda geçsin de gelsin de göre canlı yayma, TikTok'a girmeyi unutma elinden. Hamı canlı yaymasın. Belediyse sana bir getirmiş sürer değil mi bu gayri kanunu? Yani ki bunun şartlarını müeyyen eləmək lazım. Toy eləmək isteyen insanlar bu şartlarını icra eləsinler, toylarını eləsinler. Kvadratura var, yani həmin ərazinin genişliği, zalın genişliği ola bilər, masanın ətrafında oturan insanların sayı müəyyən ola bilər. Mesela diskotekalar, bu operatif qərargahın bir nümayəndəsi demişdi ki, bu restoranlarda hamı oturursa, toy da restorandır da, bir dənə fərqi odur ki, gəlindən bəy olur, gəlin yuxarıda oturur. Fikirləşir, bir Bakı insanın restoranına gedir, hamı normal oturur, problem yoxdur. Orada bir gəlin paltarında və bəy paltarında bir adam girsin, hamı olur cinayətkar. Olan çıxanda olur, normal, bu bilirsin, məntiqsizlikdir axı. Qardaş, müəyyən elə, deyilən ki, bak, 100 nəfərlik toy eləmək üçün zalın böyüklüğü bu qədər olmalıdır, stollar arasında məsafə bu qədər olmalıdır, stullar arasında məsafə bu qədər olmalıdır, məsələn, eyni zamanda rəqs edilən insanların sayı bu qədər olmalıdır. Bir də onu deyim, operativ qarajan bir mühəndis dedi ki, bu restoranlar elə toy kimidir, niyə icazə vermişsiniz? Biz orada oynayırlar, insanlar uzaqlaşırlar, düşür görürlər, bu diskotekalara baxın da, oynamırlar diskotekalarda, axşam restoranlarda, bilənlərdə cəmat oynamır, oynayır da, fərqi nədir? Yəni bu elə bir kimlərsə əleyhinədir ki, insanlar normal şəkildə ailə qursunlar, ailələr artsın, insan belə deyək də, əhalimiz artsın, dünyaya yeni uşaqlar gəzələr, kimsə olsun bunu hesablayır. Arkadaş, bəsdirin cəmatın başına, az oynatsın. Əgər özünüz anlamırsınızsa, bunu bilmirsinizsə, dəvət edin, mütəxəssislər bunu hesablasınlar, qoysunlar ortalığa.